Basarkeçe rayonunun Zod istiqamətində əlavə canlı qüvvə və döyüş texnikası cəmləşdirən Ermənistan Silahlı Qüvvələri bölmələrinin aktivliyi tərəfimizdən müşahidə edilir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bununla qarşı tərəf növbəti təxribata zəmin yaratmağa cəhd göstərir. Bir daha bildiririk ki, bölgədə yaranmış gərginliyə görə bütün məsuliyyət məhz Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür, deyə Müdafiə Nazirliyindən bildirilib.